Hoş gördük Meydan TV'nin hörmətli izləyiciləri. Bugünkü həm söhbətimiz Fransada yaşayan Azərbaycanlı mühazir Elnur Məcidlidir. Hoş gördük Elnur bəy. Hoş gördük Natiq bəy. Elnur bəy, 11 il sonra vətənə qayıtdınız, müvəqqəti də olsa. Bir ondan başa bu müvəqqəti qayıdışı, yoxsa əbədi olaraq hər halda gələcəkdə fikriniz var mı Azərbaycana qayıtmaq? Bu əslində müvəqqəti qayıdışdı, amma bundan sonra, yəni mən artıq Fransada bir həyatım var və orada qalacağam, amma Azərbaycana təbii ki, vətən kimi, bizim vətən kimi, gələcək nə olacaq, onu indidən mən deyə bilmərəm, amma Azərbaycana gəlib getmək daha rahat olacaq, heç olmasa ildə bir dəfə, iki dəfə gəlib getmə imkanımız olacaq, belə düşünürəm. Sizin prezidentə təşəkkür müraciətiniz həm sosial şəbəkələrdə, həm mediada bir mənalı qarşılanmadı. Hətta hökumət mediasında bu müraciəti yayında sizin 11 mart bəli. Böyük xalq günü və yaxud 2 aprel böyük qəzəb günü aksiyalarınızda təşkilatçıdır, xatırlandı. Yəni, hakimiyyətin münasibəsi dəyişikliyə səbəb nə idi? Mən Müsavat TV-də də bununla bağlı bildirmişdim. Biz o dövrdə, mənim ümumiyyətlə 11 mart aksiyası və yaxud o 1 aprel aksiyalarında mənim çağırışım həmişə sivil olub. Yəni, sivil çağırış. Hətta o dövrdə Azadlıq Radiosunda da, yəni 11 martdan əvvəl verilən müsahibəm var idi ki, məndən soruşdular ki, bəs bu nə ilə bağlıdır? Bu sivil etiraz forması idi, amma mənim haqqımda açılan cinayət işi dövlət çevrilişinə cəhd. Mən orada bir fikirləşirdim ki, orada bir qəsd ola bilər, qərəz ola bilər, amma bu zamanla o mənzərəni aydın görməyə başladım ki, hansısa bir qrup məmur narazı kütlədən öz lehinə istifadə edərək öz vəzifələrini qorumağa çalışırlar. Yəni, və o narazı kütlənin formalaşması və yaxud o narazı, burada bir əlbirlik var, həm müxalifət daxilində insanlar var ki, bu qrupa işləyirdi və siz təsəvvür edin ki, həmin o qrup vəzifədən kənarlaşdırılandan sonra onlarla əlbir olan, səsi gür çıxan o müxalifət adlandırdığımız insanların da səsi azaldı. Yəni, diqqət edəsiniz, cəmiyyət bunu görür ki, yəni o insanlar qarşılıqlı bir-birinin maraqlarını təmin edirdilər. Siyasi marağını, vəzifə marağını və s. Və mən bu mənzərəni məndə aydınlaşandan sonra mən fikirləşdim ki, mənim məqsədim hansısa bir məmurun vəzifədə qalmasına xidmət deyil, o qanunsuzluq içində olan və bizim etirazımızdan öz lehinə istifadə edən və belə olan halda mən 2014-cü ildən etibarən hətta mən artıq prezidentə müraciətlərim var idi. Amma o həmin komanda hakimiyyətdə olduğu üçün bu müraciətlər gedib ünvana çatmırdı. Və bu islahatlar, siyasi islahatlar prosesi başlayandan sonra mən təbii ki, səbirlə o prosesi gözlədim. O hansı ki, o qüvvələr ki, dövlətçilik marağından çox öz şəxsi maraqlarını ön plana qoymuşdular. Onlar vəzifədən gedəndən sonra, böyük əksəriyyətindən gedir söhbət, əsas fiqurlar. Mənim müraciətimə lazım ünvana çatdı, yəni cənab prezidentə ünvanladığım müraciət ona məruzə olundu, yəni mən bildiyim qədər. Və sırf onun şəxsi təşəbbüsü ilə bu məsələ yekunlaşdı. Ümumiyyətlə, siz bunu uzun illər prezident Əliyevi də tənqid etmişsiniz. Bəli. İllər keçdi, siz dəyişdiniz, yoxsa prezident dəyişdi? Mən düşünürəm ki, əslində dəyişmə iki tərəfli baş verir. Yəni, bu bilirsiniz, 10 illi Azərbaycan 10 il əvvəlki Azərbaycan deyil və yaxud bizim durduğumuz, mənim durduğum, bəzən mənzərəni biz fərqli görə bilirik. Yəni, nəzər nöqtəsi olaraq, məsələn, dağın təpəsində dursaq, siz daha aydın görürsünüz. Amma dərədən dağın o tərəfini görmək mümkün deyil, sadəcə fərziyyələr var. Və elə bir məqam yarandı ki, biz o dağın təpəsindən artıq görməyə başlayanda real mənzərəni, əlaqələri, o pərdə arxasını və mənim orada artıq insan daha aydın seçim eləyə bilir. Yəni, siz də bu proseslərin içində olan adam kimi bilə bilərsiniz ki, iqtidarda və müxalifətdə kimin əli kimin cibindədir. Və bugün özünü fədakar kimi göstərən bir sıra adam var ki, bu insanlar uzun illər hansısa hakimiyyətdə ki,
bir qrupun marağına işləyiblər. Məsələn, bu müraciətdən sonra sizə narahatlıq yarada bilərmi? Məsələn, qardaşınız var, qohumlarınız var, onların orada məsələn, qalmağına, status almağına bir problem yaratmaz ki? Xeyr, mən ümumiyyətlə, bilirsiniz necədir? Əgər sizin siyasi probleminiz başa çatıbsa, bunu siz bildirməlisiniz. Və qanunvericilikdə nəzərdə tutulan nədirsə, məsələn, Fransada siz yaşamışsınız 5 il, siz deyirsiniz ki, mənim problemim qutarıb. Bunu gedib demək lazımdır. Yəni, bunu bir çox mühacir, bəlkə sizin tanıdığınızda bir çox mühacir bu günü ölkəyə gəlir, amma bildirmir. Dəyişmək lazımdır. Yəni, gedib demək lazımdır ki, könüllü şəkildə, mənim bu prosesim yekunlaşdı. O zaman nə olur? Siz işləyirsinizsə, o bir siz kimdə qorxu yarada bilər. 10 ildə orada sosial yardımdan faydalanan insandakı həmən işçi statusuna dəyişə bilmərəm, vətəndaşlıq ala bilməyən insanlar. Bu insanlara o problem yaradır. Başa düşürsünüz? Amma siz cəmiyyətin... Mən axı Fransadaydım, düzdürmü? Yəni mən Fransaya... Mən 2004-cü ildən mən Fransadaydım. 2011-ci ildə cinayət işi açılanda da... Yəni mən artıq 7 il idi oradaydım. Mən 17 ildir mən Fransadayım. Və orada... Yəni, mənim problemim bitirsə, bunu gizlətmək lazım deyil. Yəni, sırf mənlə bağlı deyil. Yəni, A şəxsinin, B şəxsinin. Bugün mən bilirəm ki, orada gedib immigrasiya idarəsində müxtəlif hekayələr danışan adamlar var. Ölkəyə gəlib gedirlər. Bir də sizin, məsələn, orada Elşad abla ilə bir yerdə görəndə bir suallar yaranır ki, sizi Elşad abla ilə birləşdirdi ki, siz onun mətbuat katibi oldunuz, belə deyə, sözçüsü oldunuz. Çünki Azərbaycan ona münasibət bir mənalı deyil. O bilirsiniz, o dövrə təsadüf elədi ki, o isti dövrə, yəni mənim Elşad Abdullayevlə tanışdığım 2011-ci ildə oldu və bu proses sadəcə 2013-2014-ün əvvəlinə qədər çəkdi. Ondan sonra heç bir əlaqəmiz yoxdur. O dövrdə bizim, deyək ki, mənim üstümə bir maşın gəlir, yəni dövlət maşını, deyək, yəni mexanizm, represiv bir mexanizm var. Mənim atam işdən çıxarılıb, qardaşım işdən çıxarılıb və sən instik olaraq sən özü aqresiyanı artırır və sən müdafiə mexanizmi formalaşdırırsan. Amma o dövrdə belə mənə bir çox məsələ aydın oldu. Elşad Abdullayev Fransaya gəlmişdi, Azərbaycandan gəlib bu və ya digər səbəblərə görə. Yəni, təbii ki, bir problem var ortada. Yəni, onun Fransada sığınma alma prosesində. Lakin o ərəfədə onun əlində videolar olduğunu gördüm. Yəni ki, onda var idi. Deyək ki, onunla danışanda, yəni belə deyək, o videoların yayınlanmasında o köməkliyi göstərməyi mən bir öhdəlik kimi hiss elədim özümdə ki, bu ictimailəşməlidir, bu videolar. Çünki bu videoların ictimailəşməsi mən düşünürəm ki, müəyyən qədər elə Azərbaycan dövlətçiliyinə xidmət elədi. Məsələn, Ramiz Mehdiyev bağlı bir şey var idi ki, o dövrə qədər ki, bu adam kommunist mühitində böyüyüb, sovet adamıdır, bu adam rüşvət almır, bu adam... Amma o fərziyələri dağıtdı, yəni o özü də, o fərziyələr dağıldı, yəni müəllim obrazı ki, məndə o fərziyələr dağıldı, yəni bax, bu reallığı biz ortaya çıxardıq o dövrdə. Və ondan sonra da, yenə deyirəm, müəyyən bir məqamdan sonra mən vəziyyəti aydın görəndə ki, düşünün ki, indi ad çəkmək istəmirəm, polemikaya səbəb ola bilər. Yəni, amma onlarla bağlı da görüntülər var hətta. Deyək ki, düşünün ki, bir adamın videosu var. Daxili İşlər Nazirliyinin əməkdaşı. Bugün müxalifətçi sayılan bir adam, Elşad Abdullayev zəng edir ki, o videonu qoyma. Düşünə bilirsiniz? Və o adam yaxşı bilir, bəlkə bura baxanda biləcək kimi nəzərdə tuturam. Bugün bu adam o öndə olan belə radikal dediyiniz və öndə olan o partiyanın əsas fiqurlarından biridir. Amma Elşad Abdullayev bugünləri sizi tanıyır, xəbəriniz var da. Bu yaxında hətta sizin hökumətə işləməkdə ittiham eləmişdi ki, o lider TV-nin əməkdaşı ilə vaxtilə trendin əməkdaşı. O ola bilər, o keçmişdə də onu edib mənim haqqımda. Düzü, o 2014-cü ildə mən o mövqi ortaya qoydum ki, mən dedim ki, bax, mən bu yönə... Mən heç vaxt, bilirsiniz, mənim həyatımda heç bir işim gizli olmayıb. Heç, yəni o insanlardan məni ittiham eləyən, ittiham eləyəcək.
Mən məsəl üçün demişəm ki, bax, mən bugün düşünürəm ki, bu yöndə getmək daha doğrudur. Mən gizlin eləməmişəm onu, bilirsiniz? Yəni, mən bunu açıq elan vermişəm, tənqidlər olub və s. Problem deyil. İnsanlar, yəni, tənqidə açıq olmaq lazımdır, yəni, Orada bir, mən problem görmürəm ki, yəni, bu insan mənim, bütün insanların mövqeyini bölüşməliyəm və yaxud onlar mənim mövqeyimi bölüşməli. Xeyr. Ancaq bu şeydə, sektorda, siyasi proseslərdə iki tərəfli oynayan, mən də baxıram ki, o... Məni, iki tərəfli oynayanlar var da deyirsiniz. Əlbəttə, məni ən çox tənqid edən insanlara baxın, onlardır. Məni ən çox tənqid edən insanların böyük əksəriyyəti o insanlardır ki, ya vaxtı ilə əməkdaş gizlin, öz, elə deyək ki, öz partiyasına xəyanət eləyib, öz ətrafındakı insana xəyanət eləyib. Yəni, bunlar hamısı, o insanlar bugün və ya pulunu kəsiblər bugün təzədən dönüb müxalifət olub. Gəh orada olub, gəh burada olub. Bilirsiniz, amma mənim durduğum yer həmişə aydın olub. Belə başa düşdüm. Yəni mən belə başa düşdüm ki, yəni köhnə komanda, Ramiz Mehdiyevin komandası deyəndən sonra hakimiyyətdə vəziyyət dəyişibdi, hakimiyyətin baxışları dəyişibdi. Belə demək olar? Bəli. Yəni yeni nəsil, xüsusən gənc nəsildə, yəni dövlət məmurları və mən onları çox əhəmiyyətli hesab edirəm. Yəni burada təbii ki, ölkə prezidentinin iradəsi böyük rol oynayır. Amma o gəncləşmə və bütün prosesə daha professional yanaşma, yəni mən narazıyam, nədən narazıyam, o problemi onlar həll eləməyə çalışırlar. Yəni, sən, axı bu narazılıq hansı fonda baş verib? Bəzən kiçik bir məmurun öz başınalığı bir adamı ölkədən küskün sala bilər. Amma bir şey də var, Elnur bəy, gəlin buna, burada mən sizə aparət deyəyim. Həmin parlament seçkiləri, 2020-ci ilin parlament seçkiləri, Ramiz Mehdiyevin dövründə keçirilməli. Nədələsən onun dövründə, yəqin bilirsiniz də. Və narazılıqlar da en qədər idi də. Məsələn, bəli. Sizin yaxşı tanınız Bəxtiyar Hacıyev prezidentin bəli. Səs verdiyi dairədən getdi, namizədini ilə sürdü. Amma seçkin necə keçdiyi, necə, nələr baş verdiyini də video sujetlər var, yəqin bilirsiniz də. Bax, bunlara necə qiymət verirsiniz? Bunlar ki, yeni komandanın, siz deyiniz komandanın dövründə baş verdi. Bilirsiniz, bir dəyişiklik dövlət, yəni dövlət mexanizmi davamlı işləyən mexanizmdir. Amma o çarxlar dönür, yavaş dönür. Amma davamlı dönür. Dönür və onu zamana bıraxanda, yəni o islahatda biz istəyirik ki, hər şey bir gündə olsun. Məsələn, Xankəndi, hər şey bir günə sıxışdırmağa çalışırıq. Mən o ağac misalı nümunəsi vermişdim. Yəni ki, dünənə qədər dedilər ki, bu ağac olmayacaq. Toxum. Düşünün ki, Azərbaycanı bir toxum kimi görün. Xırda alma toxumu. Yəni, ştil demirəm. Ştili qoyursunuz, 5 ildən sonra meyvə verə bilər. Toxum. Yəni, Azərbaycan dövlətini, bax, o toxum kimi görün, o yerdən cücərir. Yaşıl ot olur əvvəl. Ağac olmur, ot olur əvvəl. Onu qorumalısınız ki, onu heyvan yeməsin. Şaxtaya düşüb, onu örtməlisiniz ki, şaxta buz onu vurmasın. Amma burada bir şey var. Məsələn, korrupsiya amili var. Amma, hatta, üzr istəyirəm, dünənləri məsələ, bir məsələ açıldı Azərbaycanda. Məlum oldu ki, beynəlxalq jurnalistləri, beynəlxalq araşdırma mərkəzi var jurnalistikanın. Onlar məlum oldu ki, Azərbaycan İsraildən hazır bir proqram alıbdır və jurnalistlərin, siyasi xadimlərin, teşkilərin səsini, telefon səsini dinləyirmiş. Bu kimi hallar... Orada var. Dinləmədən çox siz bilirsiniz hansı amilə nəzər yetirməlisiniz? İsrail amilinə. Yəni, Azərbaycanda İsrailin güclənməsini kim istəməyə bilər? Bilirsiniz, hər halda o İsrail tərəfindən yayılmış bir informasiya deyil, düzdürmü? Siz baxmalısınız ki, o xırda detallarda ki, bu adam dinlənilib, o biri adam dinlənilib. Siz regional olaraq, geopolitik olaraq baxanda, bəli. Yəni ki, bugün bu adama qarşı, bir adama qarşı, onun arxasında bir maraqlar durur. Amma Azərbaycan qanunvericiliyinə görə vətəndaşın, adi sıralı vətəndaşın, məsələn, Elnur Məcuddin və ya jurnalistin telefon danışığının dinləməsi qanunsuz daha bu. Siz düşünürsünüz ki, bu sadəcə Azərbaycanda baş verir? Hələ də real budur ki, fakt budur ki, bu... Yəni, sadəcə onu ortaya çıxaran da bir kəşfiyyatdır da. Yəni, ona hansısa, yəqin ki, siz inana bilməzsiniz ki, ona hansısa bir qeyri-hökumət təşkilatı ortaya çıxara bilər. Fakt budur ki, jurnalist... Düzdürmü? Yox, o, bilirsiniz, onlar artıq ön planda olan adam, mən o prosesləri yaşayan bir adam kimi bilirəm ki, informasiya sizin əlinizə gəlməsə, siz onun qaynağını necə tapa bilərsiniz? Araşdırıb tapırlar. Yox, bilirsiniz, o ciddi deyil. O ciddi məsələ deyil. Yəni, bir çox məsələ elədir. Yəni ki, orada qlobal maraqlar
global maraqlar rol oynayır. Yəni bir çox məsələ. Siz bugün baxırsınız ki, burada bu təzyiq var. Deyək ki, Azərbaycan Rusiyanın hansı bir marağına zid hərəkət edir. Azərbaycanda elə o müharibə dövrü yetişdi. Çox uyğun bir dövrdə. Biz bugün niyə deyirik ki, cənab prezidentin bu rolu böyüdü bu Qarabağına? Çox doğru bir vaxtda bu seçildi də. Yəni, bəli, o sürətli qatar keçirdi, ora minməyi bacardı. Yəni, o vaxt söhbəti idi. Və bu, bilirsiniz, siyasi iradədir, uzaq görənlikdir, təcrübədir. Bunlar hamısı, bütün keyfiyyətlər orada birləşir və o ölkələrin maraqlarını təmin eləmədi. Yəni, o qonşu ölkələr və yaxud deyək ki, bugün Azərbaycanla bağlı, Türkiyə ilə bağlı başqa bir ittiham olur. Məsələn, deyək ki, ölkə daxilində hansı ittihamlar ola bilər? İsrail ilə bağlı ittihamlar siz düşünə bilmirsiniz. Azərbaycanın İsrail ilə bağlı hərbi əməkdaşlığının genişləndirilməsi var. Və bu davam etdirilir. İsrailin, deyək ki, ən yeni texnolojik silahları biz Qarabağ müharibədə sınaqdan çıxarırıq. Amma bu əsas verilmir ki, sən ölkədə insan haqlarının tapdanmasına yol verəsən, mən, azad medianın tapdanmasına, belə deyək də, hüquqların pozulmasına yol verəsən. Bunlar da var axı. Bilirsiniz, o azadlıqlar formalaşmalıdır. Yəni, mən yenə deyirəm, 10 il əvvəlki vəziyyətlə indiki vəziyyət eyni deyil. Bunu siz burada yaşayırsınız və bunu məndən daha yaxşı görürsünüz. Mən qıraqdan bunu görürəm, amma siz bunu daha yaxşı görürsünüz. Ölkədə yaşayaraq. Yəni, 10 il əvvəl azadlıqda qəzetlər var idi, müəyyən qədər artıq. İndi artıq qəzetlər də yoxdur. Yəni siz elə kəmi getdikcə azadlıqlar məhdudlaşacaq. Yox, qəzetlərin olmaması məsələsi nə? Dövlət tərəfindən maliyyə ayrılırdı. O maliyyə kəsildi. Deyək ki, X qəzetə dövlət maliyyə ayırmadı. Amma o qəzeti niyə siz düşünmürsünüz ki, o qəzet özü niyə kifayət qədər oxucusu yox idi, kütləsi yox idi, öz qəzetini buraxa bilmir. Və yaxud o qəzetə ayrılan qrantlar, layihə, o pullar hara gedir? Yəni, bilirsiniz, hesabatlılıq istəyən bir adam özü hesabatlılıq vermə, özü şəffaf olmalıdır birinci. Bilirsiniz, burada siz gedib torpaq alırsınız bələdiyyədən, bilirsiniz ki, bunun kupçası yoxdur. Ev tikirsiniz, qanunsuzluq edirsiniz. Amma sabah siz hansısa bir şirkətin bənzər qanunsuzluğunu siz narahat olursunuz. Bu bir siz nədir? Subliminal olaraq mətn altı, beyin altında qısqanclıqdır. Yəni sizin əlinizdə imkan olsaydı, siz də onu eləyəcəkdiniz. Amma o imkan yoxdur. Bütün hallarda bu gedişat sizə belə görürəm ki, sizin 2000 yaşınızsınız. Bu gedişatla 10 il sonra vəziyyət yaşlara doğru dəyişəcək. Əlbəttə. Yəni ona da çalışmalıyıq. Əlamətlərin fikrinizi yekun olaraq soruşuram. Yəni hansı əlamətlərin, hansı arqumentlərin sadə bir misal verirəm. Bir il əvvəl mən Cəbrayıla gedə bilmirdim. Mərcanlı bizim üçün xəyal idi. Bir il. Bir ildə deyil, hələ bir illi tamam olmuyor. Bax, bugün gedir. Bu birinci arqum. Bizim birinci problem, bilirsiniz, problemləri xronoloji ardıcılığına qoymaq lazımdır və həll eləmək lazımdır. Düşünün ki, siz evdə maaşınızı almışsınız, siz birinci nə düşünürsünüz? Ərzaq almağa. Amma uşağınız evdə deyir ki, mənə oyuncaq al. Deyir, oyuncaq al, mənə ağlayır. Amma siz onu susturursunuz. Yeri gəlsə qəzəblənirsiniz, vurursunuz. Amma siz bilirsiniz ki, birinci o yeməlidir. Uşaq onu düşünmür. Hətta uşağa deyirsən ki, oyuncaq ərzaq, deyir, oyuncaq. Valla, bilirsiniz. Amma dövlət olmaq, ata olmaq fərqli bir duyğudur. Yəni, mən orada da misal verdim ki, yəni, Azərbaycan kişisi ortalama, Azərbaycan dövlətçiliyi bugün öz vətəndaşına münasibəti, ortalama Azərbaycan kişisinin öz ailəsinə olan münasibətidir. İdarə etməsidir, ədaləti. Mən bunun içində mental dəyərlər var, tarixi dəyərlər var, dini dəyərlər var, bir sürü şeyin kompleksidir. Amma bu bizi. Başa düşdüm. Mən sizə təşəkkür edirəm, vaxt ayırdım. Çox sağ olun. Meydan TV-nin hörmətli izləyicilər, bugün biz Fransada yaşayan mühacir Elnur Məcidli ilə söhbət etdik. Müəyyən fikirlər ola bilsiniz ki, siz onunla görüşməyəsiniz. Amma bu onun öz fikridir. Əgər əks arqumentləriniz varsa, buyurun, sizi də dinləməyə hazırıq. Təşəkkür edirik.